Həzrət Fatimə Zəhranın mübarək həyatı. Bəisətdən 5 il sonra Cəmadiüssani ayının 20-sində qeybi ruzilərin bəhrəsi yer üzündə təcəlli etdi. Zəhra ulduzu doğuldu. Məhəmməd və Xədicə evi Fatimənin nuru ilə işıqlandı. Pak və oxşarsız atadan, pakizə bir anadan bir körpə dünyaya gəldi ki, aləmi sahilsiz kamillik dəryasında qərq etdi. Qısa və bərəkətli ömründə bəşəriyyəti təəccüb və heyrətə gətirdi. Ömrünün ilk 8 ilini atası ilə birlikdə Məkkədə keçirdi. 10 ildə Mədinədə atası ilə birlikdə qaldı. Həzrət Fatimə uşaqlıq günlərindən etibarən Allah Rəsulunun himayəçisi olmağa çalışmış. O kiçik əlləri ilə düşmənlərin hücumları qarşısında atasına sipər olmuş. Atasının bütün hüzn və kədərlərində onun ən fədakar ortağı olmuşdur. Tarix o həzrətin bu fədakarlıqlarını iftixarla yazmışdır. Fatimə beləcə kiçik yaşlarından etibarən bu növ hadisələri görüb atasının köməyinə qaçır, bir ananın balasını müdafiə etdiyi kimi Həzrəti müdafiə edir və atası üçün sanki analıq edirdi. Elə buna görə Rəsulullah ona Ümmü Əbiha, atasının anası ləqəbini vermişdir. Həzrət Fatimə İslamın nəzərdə tutduğu qadın nümunəsi idi. Ataya necə qız olmalı, ərə necə həyat yoldaşı olmalı, övladlara necə ana olmalı, cəmiyyətdə necə qadın olmalı? Fatimə bütün bu suallara gözəl bir cavabdır. Dünya qadınları üçün misilsiz bir ideal. Onun mərdliyi və saflığı hər bir qadının necə olmalı sualına cavab verir. Həzrət Fatimə şübhəsiz ki, bütün İslam qadınlarının başında yer almaqdadır. Çünki o, atası məsum, həyat yoldaşı məsum və özü də məsum olan yeganə qadındır. Fatimənin tərbiyə və yaşayış mühiti ismət və məsumluq mühiti idi. Uşaqlıq illərini İslamın ilk şəxsiyyətinin Allah tərəfindən seçilmiş peyğəmbərin evində keçirmişdi. Ev işlərini yerinə yetirmə və uşaq tərbiyə etmə dönəmini də İslamın ikinci şəxsiyyətinin, yəni Həzrət Əlinin evində keçirmişdi. O qısa müddət içərisində iki məsum şəxsi, yəni Həsən və Hüseyni və iki qız övladını cəmiyyətə təqdim etmişdi. Həzrət Fatimənin fəzilətlərindən bu qədər yetər ki, Həzrət Rəsulullah onu ilklərin və sonların, gəlmiş və keçmiş və gələcək olan bütün dünya qadınlarının seyyidəsi olaraq tanıtmış. Əhl-i Beytdən yalnız onun ayağına qalxaraq əlini öpüb öz yerində oturtmuş. Onun mayasının cənnət meyvəsindən meydana gəldiyini, insan qılığında cənnət hurisi olduğunu vurğulamış. Ondan cənnət qoxusunu hiss etdiyini ifadə edərək onu iyiləmiş, onun öz parçası və ürəyi olduğunu vurğulayaraq onu incidənin özünü incitdiyini bəyan etmiş. Hətta daha sonrası Fatimənin razılığı Allahın razılığı olaraq tanıtmışdır. Həzrət Fatimə qadınların ən xalis və ən çox ibadət edəni olduğunda şübhə yoxdur. Dünyada Fatimədən daha çox ibadət edən bir kimsə yox idi. Allaha ibadət etmədə o qədər ayaqda dayanardı ki, ayaqları şişərdi. Çox vaxt gecəni sübhədək oyaq qalar, namaz qılardı. İmam Həsən deyir ki, anamı sübhədək namaz halında gördüm. Başqaları üçün dua edirdi. Soruşdum ki, özün üçün niyə dua etmirsən? Fatimə dedi ki, əvvəl qonşulardır. O hər zaman birinci başqa insanlar üçün dua edər, yalnız axırda özünü yada salardı. Həzrət Fatimə yüksək bir əxlaqa, şərəfli bir xarakterə, üstün bir nəfsə, ulu bir həssaslığa, tez qavrayan bir anlayışa, iti bir zehnə, uca bir ərdəmə, parlaq bir üstünlüyə, müşk iyi verən bir nəfəsə, cəsur bir ürəyə, özünü bəyənmişlikdən uzaqlığı ilə heyranlıq oyandıran bir izzətə sahib idi. Qürurluların təsəvvür etdikləri böyüklük onun səviyyəsinə çatmaqdan çox uzaq idi. Gülər üzlü və təbəssümlü bir gözəllik abidəsi idi. Dilindən haqdan başqa bir söz tökülməzdi. Yalnız doğrunu danışardı. Kimsənin pisliyindən danışmazdı, qeybət etməz, kimsəni arxadan çəkişdirməzdi. Kimsəni kiçik hesab edici qaş-göz işarəsi etməzdi. Başqalarının sirrini saxlayar, verdiyi sözə əməl edərdi. Müşavirədə doğrunu söyləyər, onların gerçək xeyrini istəyərdi. Səhvləri xoş görərdi. Çox vaxt dolaşmaları və pislikləri helm və xoşgörüşlə qarşılayardı. Pislikdən qaçar, daim yaxşılığa meyilli idi. Etibarlı idi, yaxşı niyyətli idi və sözündə qətiliklə dayanardı. İffətin ən yüksək mərtəbəsində idi. Həzrəti Zəhra az ilə kifayətlənən biri idi. Sadə bir həyata razı idi. Həyatın çətinliklərinə qarşı səbirli idi. Halalın azı ilə kifayətlənərdi. Başqasına aid olan, başqasının sahib olduğu şeylərə göz qoymazdı. Haqqı olmayan bir şeyə də gözlərini dikməzdi. Allahdan başqasından bir şey istəməyə tənəzzül etməzdi. Həzrət Fatimə dünyasını bir tərəfə buraxaraq özünü Rəbbinə həsr edən Həzrət Bətul idi. Dünyanın cazibədar və zəkilərinə üz döndərmişdi. Dünya həyatının aldadıcı gözəlliklərinə meyl göstərmirdi və dünyaya meyl etmənin nə böyük fəlakətlərə gətirib çıxardığını çox yaxşı bilirdi. Dünya həyatının çətinliklərinə səbr edərkən, dilindən Rəbbinin zikrini əskik etmədən məsuliyyətini yerinə yetirmə barəsində böyük bir səbr nümunəsi sərgiləyirdi. Həzrəti Zəhranın əsl marağı axirətə istiqamətli idi. Dünyanın göz oxşayan gözəlliklərinə dəyər vermirdi. Çünki atasının dünyadan, dünyanın nemətlərindən, ləzzətlərindən və şəhvani arzularından üz çevirdiyini görürdü. Amma bununla belə o xanıma olmazın zülmlərini etdilər və o xanımı incitdilər, hətta körpə balasının sikt olmasına səbəb oldular. Başına gətirilən amansız müsibətlər səbəbindən Həzrət Fatimə ömrünün 18-ci baharında, hicrətin 11-i, atasının vəfatından 75 və ya 95 gün sonra dünyasını dəyişdi. Müqəddəs məzarı o xanımın vəsiyyətinə əsasən gizlin saxlanılmışdır.